Selamünaleyküm. Xoş gördük dostlar. Mən iş istəyəm, eləyə bilməmişəm özümə yetişən. Bunları 3 gündür. Onun üçün biraz səkkəlizat basıbdır, çox üzr istəyirəm ki, təmizləyirəm. Selamünaleyküm. Aleyküm selam dostlar. Hava burada çox istidir. Mən olduğum yerdə indi əlan saat neçə oldu? 5-1 rub keçir axşam başı, amma hava çox istidir. Və mən bəlkə qızarmağımdan da görürsünüz, tərləmişəm. Amma bir sevincim var. O sevinci əvvəldə kitab oxumamışdan, qabaq başlamamışdan qabaq o sevinci deyim. Dostlar, çox sevindim, gördüm ki Eyvaz Taha cənabları başlayıblar fəlsəfə deyirlər. Və çox da gözəldir ki, bunları qoyurlar öz səhifəsinə, yəni bu Instagramdakı səhifəsinə qoyur, peycinə qoyur və hamı eləyə bilər orada qulaq asa. Çox sadə deyir və yəni savada olmağa ehtiyacı yoxdur. Adam hər bir, yəni bir adamın ki 4-5 illik uşaqcan ömrü olsa, eləyə bilər fəlsəfəni ki, klasik fəlsəfə yəni deyir, onu kamilən baş tapa görə ki, keçmişdə filosoflar müxtəlif məsələlərə görə necə düşünürmüşlər. Nəzəri cəhətdən bəhs edilir. Yəni deyirlər ki, filan filosof belə düşünürdü, o birisi düşünürdü, o birisi düşünürdü. Öz nəzərlərində aralarında deyirlər. Çox sevindim, təbrik deyirəm, qulaq asıram və qulaq asacağam. Örgəşməlilər var içində, örgəşməliyik. Dünyanın biz son düşüncələrini bilməliyik. Eyni halda ki, mənim şəxsi nəzərim dedim, fəlsəfə sadəcə bəzi məsələlərə fəlsəfə cavab verə bilməz yəni. İnsanlar təxəyyül elərlər. Bu təxəyyül cavab deyil. Ola bilər ki, qələt olsun. Məsələn, hamı bir zaman deyirdi və Ərəstu, Əflatun düz deyibdi filan məsələyi təbiidə ya göylərdə ya hər nədə ya filan kəs düz deyibdi ya Bəhman kəs düz deyibdi. Bunu görürük ki, hamısı qələt çıxıbdı. Onun üçün filosoflar eləyə bilməzlər. Məsələn, deyərlər ki, yer əsən xilqət nədir olub vücuda gəlibdir? Allah var imiş vücuda gətiribdir, ya özü bir dana təsadüfdür, Bing Bangdir. Hər ikisi teoridir. Həm Allah teoridir, həm Bing Bang teoridir. Yəni, nəzərdir, çox bir xiyaldır əslində. Heç birisi vaqiiyyət deyil. Yəni, bizim nə Allahdan xəbərimiz var, nə də Bing Bang'dən xəbərimiz var. Sadəcə bir iddia adamlar otururlar, bunu təxəyyül edirlər. Əlbəttə, bu çox yaxşıdır. Heç olmasa insanlara köməklik edir, elmə köməklik edir, bəzi şeylərə köməklik edir, bəzi şeyləri düşünməyə. Amma mümkündür, vaqiən də bir zaman görək ki, bəşər bir tərsə məsir gedib, tərsə bir yolu gedibdir. Məsələn, diqqət buyurun, tarix boyu hökumətlər və pul sahibləri, mən bunun adını qoymuşam sərvət və qudrət da, yəni hamı bunu deyir da, sərvət və qudrət sahibləri ki, mən çox sərvəti mühüm bilirəm ta qudrət özü. Çünki qudrəti nəyə ələ gətirirlər? Sərvət üçün. Dünyada tamami məmləkətlər qudrətlərini çoxaldırlar ki, sərvət qazanırlar. Necə ki, insanlar, hətta şahlar, rəis cümhurlar, rəhbərlər, hər kəs çalışır ki, qudrəti əgər ələ gətirir ki, sərvət qazansın. Yəni, sərvəti daha çox qazanmaq üçün bir yol qazanırlar. Mən nəzərimə gəlir ki, sərvət insanın feili indiki durumda, keçəcəyi danışmıram, gələcəyi da bilmirəm nə olacaqdır. Sərvət qazanmaq insanın əsli hədəfidir. Çünki fikir və xoşbəxtlik ondadır. Mən ittifaqən bugün öz-özümə düşünürdüm ki, xoşbəxtliyin anlamı nədir? Yəni, fəlsəfədə ya rəvanşinasıda, indi gedib ehtimalən rəvanşinası bəhs olubdur, amma fəlsəfənin də bəhsidir. Fəlsəfə dedim, yəni düşüncə. Onu ötürək ki, şeydir, yox. Fəlsəfə yəni düşüncə. Biz düşünək, görək ki, məsələn, xoşbəxtlik nə deməkdir? Yəni, məsələn, nəcür biri olsaq, ona xoşbəxt deyərik. Məsələn, xoş şalvar giysaq, kravat vursaq, Amerikada yaşasaq, Kanadada yaşasaq, məsələn,
evimiz olsa, maşınımız olsa, təyyaramız olsa, nə bilim, bağımız olsa, bağatımız olsa, atımız olsa, yəni imkanlarımız olsa xoşbəxtduq. Yoxsa məsələn salim olsa xoşbəxtduq, yoxsa rizayətimiz olsa yaşamımızdan xoşbəxtduq. Şad olsaq, güləşli olsaq, içimiz şad olsa onda xoşbəxtlik nədir? Rifah fərqlidir. Fəlsəfənin sözləri bunlardır. Yəni biz bunları gərək axtaraq, özümüz düşünək. İndi dedim, məsələn, İslamda fəlsəfəni Allaha bağlayıblar. Allahı fəlsəfə sabit eləyə bilməz. Necə ki, yıxırlar şeyin başına, amma fəlsəfəyi ki, dinə bağlanıb yıxılmalıdır. O filosof, o türk Muhammed Qəzzaliyə deyirlər ki, Təhatuful fəlsəfəni yazdı, dedi ki, çərəndiyat-ı fəlsəf, filosofların çərəndiləri, müzəxrəf sözləri bir yol rədd elədi. Dedi, ağa, yəni nə mənə? Yəni sən Allahı sabit eləyəsən fəlsəfə ilə, olmaz. Əgər İslam dünyasında fəlsəfə sındı, Qəzzali onu sındırmadı. Bəlkə Qəzzali bir dəlillər gətirir ki, ağa, fəlsəfə dini, Allahla nə işi var? Allahı sabit eləyə bilməz ki, sənin zehnin bir məhdud bir zehnidir, biraz geçəcəkdən alıb, biraz da indidə gündəlik danışırsan, bir şeylər oxuyursan, onlardan alırsan, bu olur sənin əqlin. Əqli ki, zamanın zindanındadır, eləyə bilməz zamandan eşikdə danışsın. Məsələn, biz Big Bang zamandan eşikdə deyək, Big Bang başlanandan zaman başlanıb. İndi Big Bang'dən qabaq, indiyə Allahdan qabaq ya zamandan Big Bang'dən qabaq nə var idi? Biz bunu əqlimiz yetməz ki. Çünki əqlimiz təcrübəsi oraya yetişməz. Zərfiyyəti oraya yetişməz ki, oranı görsün, alsın içinə. Ya özünə məlum eləsin. Bunun üçün də təbii ki, biz bu yəni fəlsəfə aradan gedəcəkdir. Yəni bir fəlsəfəyi ki, istirdi Allahı isbat eləsin, dini desin yaxçıdır, Muhammed dedikləri düz sözdür, Quran düzdür, Quran hər şeyin əslidir, əsasıdır və dedikləri düzdür. Tamam, sındı. Qəzzali onu sındırdı. Çünki dedi, yox, Allahı dəlillə tapmaq olmaz. Allah içəridədir. Calibdir. Bu söz dəqiqən o şeydir ki, İslamda da bunu eləyirlər. Deyirlər, hər kəsən özü, Allahın özü ispat eləyəcək özünə. Yəni, Allahı şeydə tapmır adam. Adam əvvəl oturur öz zehnində, fikirləşir, bir dəlillər tapır ki, Allahı düzəldi əvvəl. Əlbəl gərək biz Allah düzəldik. Yəni, botpərəstinin zehnisi. Biz botpərəstik əslində. Yəni, müsəlmanların bir çoxunu heç olmasa mən deyim, hamını %99'un deyim ki, ya da %99.99'u botpərəstik biz. Botpərəstlər nə edirdilər? Deyirdilər ki, bir dənə güc var ki, o gücün simvolların biz yer üstündə tapaq. Məsələn, suyun bir gücü var. Dənizin bir gücü var. Yelin bir gücü var. Toprağın özünün bir gücü var. Məsələn, yağışın bir gücü var. Göylük, yaşıllığın bir gücü var. Çünki bizə, məsələn, şey verir. Yemakların özünün bir gücü var. Gəlir, deyir, biz bunları sembol eləyək. Məsələn, bunlara ya bir heykəl düzəldirik, ya bir şey düzəldirik. Quranda da ayə var, deyir ki, əgər sən bu ərəblərdən soruşsan ki, bunlar sizin Allahınızdır, əsnam sizin ilahınızdır, deyəcəklər, yox, bizim ilahimiz deyir. Onlar Allahı yer üzündə simgəsidir, yəni nümayəndəsidir, əksidir. Biz Allahı bilirik ki, Allah ayrı yerdədir, ya yoxdur, əldə deyil. Biz bunu düzəldirik ki, o Allah ki, fikir edirik, yelin Allahıdır, suyun Allahıdır, onu burada qədridanlıq eləyək onun işlərindən. İndi, bunu biz nə edirik indi? O ərəblər o cür elirlər, butpərəstlər o cür elirlər. İndi də Hindistanda bu cür elirlər. Yəni, indi Hindistanda siz əcib-əcib dinlər görürsünüz. Din deyirlər onlar. Yaşam fikridir, tərzidir, fəlsəfəsidir. Məsələn, görürsünüz ki, adam ilanı şey bilir. Mavərayı qudrət sahibi bilir, güc sahibi bilir. Ya bir əcibə bir insan ya heyvan doğulur, onu əcib olduğu üçün onu ehtiram qoyur. Çünki o xariquladə bir şeydir. Doğrudan da möcüzədir da. Yəni indi ya təbiətin əsərində ya şimyayı vəsaitlər ki, yemaqlar, içməklər ki, yeyirik, içirik, ya havadan çəkirik. Bunlar bahis olur ki, məsələn, bir nəfərin 6 dana məsələn deyək ki, ələyağı var məsələn. Əvəzin 4 ələyağı olsun, 6 dana var. Ya məsələn fikir eləyin ki, 8 dana var. Ya məsələn indi bir danasını qoyublar, məsələn hər ayağında 7 barmağı var məsələn.
Təbii bu məsələn əcib bir şeydir. Təbiətin bir bəlkə də möcüzəsidir. İndi bizim xoşumuz gəlmir, buna deyirik bir eybidir, bu başqa bir şey. Amma təbiətdə bir əcibə bir şeydir. Və bu hər halda indi biz nə edirik? Biz də məsələn zehnimizdə otururuq, əvvəl deyirik ki, Allah müsəlmanlar. Yahudilər də bu cürdür, Məsihlər də bu cürdür. Yenə Məsihlər lağəl deyirlər ki, bir İsa var, adamdır. Onun da bir dədəsi var, bir dənə nənəsi var. Bunları təcəssüm eləyiblər. Yəni Allahı gətiriblər, fiziki halətdə görürlər. Amma bir deyəndən sonra telefon elində hər halda iş yerindən deyil. Ərz edim ki, məsələn, biz indi nə edirik? Biz deyirik ki, mən Allaha inanmasam, dədəm nənəmin yanında olmaz, famililərimizin yanında, dostlarımızın yanında, məhəllənin yanında hamı deyərlər Allahsızdır, filandır, bəhmandır. Neyiniyək? Dədə nənədən əvvəl bunu təqlidinə nörgəşirik. Təqlid dedik yansımaq. Biz yansırıq da. Əslində namazı nəcür qılaq, dədə nənəmiz nəcür eləyir o cür. Nəcür əylirlər, düzürlər o cürsü. Biz də düzülürük, əylirik, düzəlirik. Bəzi yerdə də gedirik molladan soruşuruq, filan yerimizi nəcür yox, bəhman yerimizi nəcür yox. Yenə də onlardan yansılırıq. Biz onları yansılırıq ya yamsılırıq ki, görək nə cürdürlər, biz də onları yəni təqlid edirik əslində. Biz müqəllid bir dinçi yox, doğru dinçi deyilik. Amma hətta doğru dinçi də olsaq, yəni nə mənə, bunu deməkdə müqəllid dinçi olanda hətta o dəlili də axtarmırıq ki, özümüzə bir dəlil tapaq ki, Allah var ya yox, nədir ola bilər Allah olsun. Hər şeyin nəzmi var, heç zaten nəzmi yoxdur dünyada, çox calibdir. Dünyada nəzm əsasında bir şey yoxdur. Nəzm yoxdur axı, dünyanın harasında nəzmi var. Nə baharı bahardır, nə qışı qışdır, nə yazı yazdır, nə filanı. Hamısı bir-birinə qatışıbdır, bəlli deyil qışın ortasında, yazdır, yazın ortasında, qışdır. Heç birisi bəlli deyil. Fəsillərdə hələ danışanda. Ondan sonra da ki, bir torpağın yerində görürsün, bahardır, o birisi torpağın yerində qışdır, o birisi torpağın yerində yazdır, o birisi torpağın yerində payızdır. Yəni, məsələn, indi görəcəksiniz, nəzm harasındadır bunun? Məsələn, nəmə nədədir? Bir şey nəzm görmürük, yəni, doğumdadır, ölümdədir. Heç zətdə nəzmi yoxdur. Əsən nəzmi deyə bir şey yoxdur. Bu nəzmi ola deyəsə, bir şey nəzmidir. Biz nəzmidən bir düşüncə bizə öyrədiblər də, o düşüncə yoxdur burada. Məsələn, biz nəzm nə bilirik? Məsələn, qanun yazasız, hamı o qanunu icra eləyə, bu bir nəzmidir. Məsələn, deyək ki, tamam insanlar, hamısı gərək iki gözlü, burunun iki dəliyi, ağzı, 30 neçə dənə dişi, 2 dənə qulağı, bu kağıtda bir üzü olan, məsələn, buna deyək ki, adamın başı. İndi bir dənə adam görürsünüz ki, məsələn, bir gözü yoxdur əslən. Nənədən olanda gözü yoxdur. Adam görürsünüz ki, qəlbi sinəsindən çıxıb eşikdədir. Nəzmin harası nəzmidir? Yəni, bir dənə qanun deyək ki, onun üzündən nəzm odur olur. Belə bir ki, bir dənə fotokopudur, hey gərək bunu dəstgah çap eləyə. Belə bir şey yoxdur. Görürsünüz ki, hər şey tərsədir, ittifaqən nəzm görsənəndə ziddi o şeydir, dünyanın o, insan bunu nəzmə çeviribdir. Yəni, əgər insan nəzmi yaradıbdır, yoxsa təbiətdə nəzmi yoxdur. Təbiətdə hər şey elə, məsələn, heyvan ha vaxt acar, o zaman yiyər. Nəzmi yoxdur, saata baxmaz. Saat fulanda mən götürəcəyəm filan şeyi yiyəm, ya filan işə gedəcəyəm, ya. Bu nəzmidir ki, bəşər yaradıbdır. Hər halda, İslami fəlsəfədə nə deyirdi? Deyir ki, otur, onlar ki, hələ düşünürdülər. Onlar ki, yansırdılar, onları demirik. Dədə nənəmizi, mollanı, onu, bunu yansırdıq, heç. İndi, məsələn, mən deyək, mən özüm, məsələn, deyək ki, biraz kitab oxudum, istədim, müsəlman olam. Yox, nə mənə? Mən heç vaqiyyət deyim, vaqiyyəti sizə, indi etiraf edirəm. Mən heç dəlil tapmadım ki, müsəlman olam. Elə mən dedim ki, belə olmasam, məsələn, mənə qız verməzlər, evlənənmərəm, iş tapanmaram. Dədəmin, nənəmin yanında pis olam, dostlarımızın yanında pis olam, abırım gedər, filan bəhman. Elə çox da mömin müsəlman idim, çox da etiqadlı bir adam idim. Hətta bir zaman deyirdim, bəlkə mən su üzündə yol yeriyərəm. Yəni, kasıb idim, eləyə bilmirdim, gedəm Urmiyə dəryasını deyirəm. Amma özümdə bu güvənci gördüm, gedəcəm bir gün Urmiyə dəryasının üzündə Bismillahirrahmanirrahim deyəm və suyun üzü ilə yeriyəm, gedəm o başa. Əlbəttə, indi gedib yerimək olar, çünki heç kəs batmaz indi suda. Urmu gölün qurudublar, indi heç kəs batmaz. Amma o zaman ki, mən deyirəm, o zaman o iskilənin üstündə biz otururduq. Oturanda yansaqlarımız suda qalırdı. Yəni, iskilənin üstündə su vardı.
O iskilə 2-3 metr yerdən üstədir, o ağaçlar qoyulur üstündə. Orada biz oturardıq, xiyarı zadı da qoyardıq şortumuzun qıraqlarına. Gözümüz düz olanda onu sürtərdik üz gözümüzə ki, məsələn şey olsun, yəni tutmasın. Mən heç dəlil tapmadım. Yəni bunu deyim ki, mən dəlilsiz Allaha inanırdım. Amma ürəyimdən inanırdım. Yəni buna deyirlər şey də, məsələn bir növ işraq deyirlər. Ürəkdən bir nur. Biz beləsi. İndi biz nə edirik? Otururuq, deyirik ki, əvvəl mən istəyirəm Allahı düzəldəm. Bu Allah yoxdur, amma mən dəlil tapım ki, bunu deyim var. Onu zehnimizdə əvvəl dəlil tapırıq, sonra deyirik ki, bəs bu dəlilə görə Allah var. Yəni Allahı ondan sonra yaradırıq, ondan sonra deyirik ki, tamam, indi ki bu Allah vardı, bu ehtimalən bir adamları göndəribdi. Sayda 124 min peyğəmbərdir. Bunların da sonuncusu Həzrəti Məhəmməd sallallahu aleyhi və alihi və səlləmdir. Mən onun görməmişəm nə deyir, eşitməmişəm nə deyir, bilmirəm onun adına dedikləri düzdür, yalandır, bilmirəm onun adına yazıldığı kitab düzdür, yalandır, amma hər nədir, vardır. Mən bunu qəbul edirəm və bunu dediyinə görə inanıram ki, bir Allah var, onu göndəribdir. Niyə məni göndərəmir Allah? Əslən, niyə əvvəldə bizi bir kamil yaratmayıb? Axı bu Allahın bir eybidir da. Allah niyə bir şeyi kamil yaratmayıb ki, onu şeyləmək üçün 124 min dənə də zəhmət çəkə peyğəmbər gətirək ki, heç kəs də onun sözünə qulaq asmaya, axirdə məcbur qala deyə ki, cəhənnəmə aparacağam, 5-də aparacağam, yenə də heç kəs sözünə qulaq asmaya. Yəni bu Allahda biraz şək eləməlidir, belə bir ağılsız Allah. Adam bir dəstgah düzəldir maşın. Maşın dəstgah düzəldəndə deyir, bu təkmil deyir, biz bunu tarışmışıq, perfekt düzəldək, çox yaxşı düzəldək. Amma içində iradı olsa bunu deyəcəyik, qeytərin, gətirin karxanaya, biz bunu düzəldək, verək özünüzə düzəşdən. Amma Allah bir dənə dəstgah düzəldibdir, özü də baş tapmayıb nə düzəldir? Tamam da doludur iradının işqalına, o cümlədən zaman içindədir, məkan içində mədfundur bu insan və fikr edir ki, ağıllıdır. Bu o olacaq bir söz deyil. Hər halda istədim deyəm ki, fəlsəfənin işi o deyil. Mənim nəzərimdən fəlsəfənin işi elə bu günləri məsələn bunu danışmaqdır ki, xoşbəxtlik nədir? Bu özü bir sualdır. Biz nə cür bu xoşbəxtin anlamı nədir? Nə cür xoşbəxt olmaq olar? Əcəba vətənsiz bir millət, dövlətsiz bir millət xoşbəxt ola bilər. Məsələn, biri də deyirlər ki, əslən dövlətə ehtiyac yoxdur. Biri də insanlar da deyirlər ki, vətənə ehtiyac yoxdur. Dünya hamımızındır və hamının vətənidir. Amma burada görürük ki, insanlar bu torpaqları öz aralarında bölüblər və bölməyə də məşğuldurlar və hər kəs də bölməyibdir, bu şirkət eləməyibdir, aradan gedir. Tamam, burada vaqiyyət, eşikdəki vaqiyyətə baxaq, ya zehnimizdəki xəyala, məcburuq eşikdəkinə baxaq. Mənim nəzərimdən fəlsəfə bu cür sözlərə cavab verir. Nə cür bir hökumət, indi ki, məcburuq bir dövlətimiz olsun, vətənimiz olsun, biz burada əmniyyətdə yaşayabiliq, rifahat çata bilək, onda bizim nə cür bir dövlət qurmalıyıq ki, məsələn, bizim bilirik ki, hər dövlət azadlıqları alar, insanların azadlıqlarını əlindən alar. Dövlət özünə güc qazanmaq üçün insanların haqqını əlindən alır. İndi biz nə cür bir dövlət quraq ki, bu haqqı bizdən almasın. Fəlsəfənin mənim nəzərimdən bugünkü bizim yəni baxın, bugünkü bizim müşkillərimizi, məsələlərimizi, hətta müşkillərimiz yox, bəzi şeylər vardır ki, onu yaxçı eləməyi bizə gərək onlara cavab verə. Elmi, məsələn, teknoloji bu sahədə çalışır. Məsələn, biz tamam heyvanların bir difai vəsiləsi var, təbii olaraq. Yəni, quş yumurtadan çıxanda, ilan yumurtadan çıxanda, ayı doğulanda, ceyran doğulanda, fil doğulanda hərəsi bir difa sistemi ilə dünyaya gəlirlər. Təkcə mövcud ki, dünyada difa sistemi yoxdur, insandır. İnsan dünyada ən zəif heyvandır, varlıqdır. Ən zəif varlıq, ən gücsüz varlıq və çox rahatca, qolayca şikar oluna bilən, seyd oluna bilən, tora düşə bilən bir varlıq insan varlığıdır. Və bu dünyada heç bir varlığın qabağında bu özündən difa eləyə bilməz. Onun üçün görürsünüz ki, teknolojidə insan
daşdan istifadə edib əvvəl daş atıbdı, daşından özünü qoruyubdu. Yekələndən sonra kiçikliğindəki əsla bunları eləyə bilməz. Yəni ayrı adamlara bağlıdır. Heç heyvan bu cür deyil. Bir dənə inəyin, qoyunun, keçinin balası düşən kimi görürsüz ki, bir yarım saata durur, qaçır. Ceyranın da məsələn bəzi heyvanların mümkündür bir ay, 2 ay çəkər qaçmağına, quşlar uçmağına. Amma bir qısa zamandan sonra bu işi görə bilirlər. Amma insan adlı bir canlı bu 100 yaşı da olsa əgər daşla, ağacla, bir şeylə özündən difa eləməsə, difa eləyə bilməz. Çünki nə qaça bilər, nə uça bilər, nə suda, yəni heç iş görə bilməz. Çox hər heyvan insanı çox qolayca, rahatca şikar eləyib yeyə bilər. Bu teknolojide insanlar bunu gəliblər, cübran eləyiblər. Məsələn, daşdan istifadə eləyibdir vurmağa, ağaçdan istifadə eləyib difa eləməğa, od yandırıbdır, ondan istifadə eləyibdir, soyuqda ölməsin, məsələn, dəridən zaddan istifadə eləyibdir, köhül qazıbdır, nə bilim, saman içində yatıbdır, paltar düzəldibdir, ondan sonra qaçmaq üçün görürsünüz ki, atı, heyvanları alıbdır, istifadə eləyibdir, yemağı üçün görürsünüz ki, heyvanları şikar eləməğa daşdan zaddan istifadə eləyibdir. Bu teknoloji deyil və indi görürük ki, uçur insan. Göylərə gedir ki, heç heyvan gedə bilmir. Yəni, yer atmosferindən eşiyə çıxa bilir. Bu, insan o zəfin eləyə bilir, cübran eləsin. Amma bu, ağlı bu qədər də deyil ki, məsələn, hər şeyi həll eləyə bilsin. Amma çalışmalıdır. Çalışmalıdır və çalışmalıyıq. Biz də bu cəhətdən çalışmalıyıq ki, bunu həll eləyək. Hər halda dostumuz, böyük dostumuz, fikirdaş dostumuz, Eyvaz Taha cənabları fəlsəfə dərslərini başlayıblar. 3 cələsə bu həftə deyiblər. Fikir edirəm ki, bu günləri ya dünəndə 4-cü cələsəni deməlidirlər. Bir yol, mən qulaq asmamışam, qulaq asacağam. Mən dostlardan xahiş edirəm ki, gedin qulaq asın. Bunlar yaxçıdırlar. Mən məsələn qulaq asırdım, 2 cələsəsinə qulaq asmışam buradan. Dünən gün tapdım, ya İsrağa gün tapdım, qulaq astım. Görürəm ki, elə mən öz-özüm bir filsufmuşam, bir xəbərim yox imiş. Pəs biz fikirləşsək filsuf olur. Yəni, lazım deyil şey. Onlar da məmləkətlərinin məsələlərinə, millətlərinin məsələlərinə fikirləşiblər, millətləri ona filsuf adı qoyublar. Hər halda qeydaq kitabımıza və kitabımızı oxuyaq. Çünki o məsələlərdən mühümmi bunlardır ki, bizi köməklik eləyəcək. İndi mən bir saatca deyə bilirəm ki, getdim bir Clubhouse-a görüm orada nə bəhslər getir filan bəhman, görüm faydalı bir şeylər var, qulaq asım ya yox. Bir dənə bəhs gördüm ki, o bəhsin içində 2 nəfər bəhs edirdi, onları, yəni o tikəsini eşitdim. Sərvət ilə dilin rabitəsində, sərvət ilə demokrasinin rabitəsini danışırdılar. Və bir xanım orada ehtimalən kürdüdür, ehtimalən bilmədim, mütməyin deyirəm yəni, amma adının formatından dedim bəlkə kürdür. O difa edirdi ki, o zamanacan ki, dil məsələsi həll olmaya, sərvət məsələsi həll olmaz və demokrasi məsələsi həll olmaz. Və bir ayrı nəfərlər ondan müxalifət edirdilər, amma mənim nəzərimə bu xanımın sözü düzdür. Çünki dil yəni sərvət. Əgər bir dil bağlanır, yəni təbiiz. O zaman ki, təbiiz araya gəldi, yəni demokrasi yox. Yəni sərvət yox. Yəni İranda, baxın, elə İranın təcrübə, bir dənə təcrübə və diri canlı bir şahiddir. İranda, baxaq görək ki, dil nə vəziyyətdədir? Hangi millətin dili güclüdürsə, yəni qüdrətdə isə, sirvət ondadır. Hangi millətlərin dilləri qüdrətdə deyilsə, onlarda sərvət yoxdur. Yəni, calibdir, mən elə, bilmirəm, qoydum orada telefonu, elə o dostlar danışa, o kişini tanımırdım, çox da ciddi, ateşin danışırdı, tarixi təhrif eləyə, Qacar dövründə türkləyirdilər, əmmaniyə, fars dili rəsmidir. Qacar dövründə rəsmi dil yox idi ki, hətta məşrutənin qanun əsasında rəsmi dil yoxdur. Təhcə şey ki, rəsmidir qanun əsası məşrutədə şiəliqdir. Və o şiəliqdə Cəfəriyyədir. Şey deyil, Şii Cəfəri də Sadiqiyyə deyil. Hər halda, ərz edeyim xidmətinizə ki, məsələn, bu bizim bəhslərimizdən biridir.
servət, yəni filosoflarımız gərək cavab verələr. Yəni fikirləşək buna cavab verək. Filosof deyəndə göydən adam gətirməyəcək ki, özümüz siz və mən filosofuq. Bunu düşünsək, bu məsələdə heç olmasa filosof olduq. Demokrasi ilə sərvətin, dilin nə ilgisi var? O qədər ki, coğrafiyanın ilgisi var sərvətinə, o qədər də dilin ilgisi var. Dil özü sərvət. Əslən birinci sərvət, insanın birinci sərvəti dildir. O zaman ki, dili bundan alırsınız, məsələn, onlar ki, xariciyə gəlirlər, bunu kamil yaşırlar. Məsələn, fikir edin ki, siz indi durasınız, gedəsiniz bir ərəbi məmləkətə, ya gedəsiniz bir türk olmayan bir məmləkətə. Yəni, gedəsiniz, məsələn, deyək ki, Gürcüstana, Ermənistana, gedəsiniz Otrişə, Danmarka, hər yerə, Filipinə, nə bilim, hara. Görəcəksiniz ki, hər şeyi dəyişdi bir-birindən. Əslən, özgüvəniz aradan getdi, etimad be nəfs, özgüvəniz aradan getdi. Əslən, siz bilmirsiniz ki, iqtisadı neyə yiyəcəksiniz? Yəni, tamam, baxın, elə bu qədər deyim, mənim dostlarım bəzisi məndən danışanda ki, mən gəlirəm xariciyə, birinci sualım bu olur ki, sənin nəyin var, niyə gəlirsən? Çünki pulun var, 22.000 bərabər Kanadaya gələndə gələcək aşağıya. Yəni, pulun hər nə qədərdir, Kanadaya gələndə 22.000 qat gələcək aşağıya. Sənin hər 1 dolar 22.000 tüməndir. 22.000 tümən verəcəksən, 1 dolar alasan, Kanada doları. Bu pulun. Savadın sıfır olacaq. İndi nə də, mühəndisliği demirəm, mühəndisliklərin bəziləri burada kamil işləyə bilərlər. İngilisində az da başarsalar, az başarsalar, çünki onlardan dil istənmir. Amma rəvanşinasidir, hüquqdur, nə bilim, beynəlmiləldir, vəkalətdir, ruznamenigarlıqdır. Ulum insani deyək çoxdur və döhdürlər və rəvanşinaslar. Bunlar bura gəlsələr, ac qalarlar. Çünki elə birinci şey budur ki, dil bariyerdir. Burada özləri bariyer deyirlər. Yəni bir dana şeydir, manidir. Dil özü bir manidir. Dil özü sərvətdir. Siz o dili başarmasaz və gəlib bu dili öyrəşincə zaman əldən verirsiniz. Və tüm bir dili yaxşı öyrəşə bilməyəcəksiniz, heç vaxt Amerikalıdan şey verə bilməyəcəksiniz. Ha, bəzi adamlar deyirlər, gəlib nədir o, bu filan kəs gəlibdir, müvəffəq olubdur. Məsələn, bir dana Bəhai vardı, Təbrizlidir, türkdür, gəlibdir, Kanadada müvəffəq olubdur. Yüzlər, bəlkə minlər məğazəsi var. Eynək, gözlük düşanlar var. Gözlük güzəldir və satır, bunlara satır. Bu adamın işi əslən içəridə, Təbrizdə eynəkçiymiş. Gəlib burada görüb ki, mən buna əgər düzəltsəm dükanlarda yavaş-yavaş sataram. Görüb ki, tamam 10 dana dükana satıram. Niyə özüm bir dükan qoymayayım? Bir dükan eləyib 100 dükan, 100 dükan eləyib 1000 dükan. Özü almır dükan. Adama deyir, istəyirsən alasan, get bu işləri gör. Bir belə pul verəcəksən mənə, bu dükanı mən beləsi dizayn eləyəcəm sənə. Ayda da bir belə sənin satdığından mən götürəcəm. Oranın da kirayəsi də hər şeyi səninə yağvadır. Ged orada başla işləməyə. Bu, məsələn, belə bir iş görür. Amma, yəni, bir dana oradan özü ilə fənni bir iş gətirib, ya da pul gətirib. Yəni, adam gəlib bura deyib, okey, məsələn, mən Future Shop burada açıb, məsələn, böyük məğazədir, məğazə idi, bağlandı Kanadada, yüzlər məğazə idi, məsələn, bu kompüter işləri ilə, televizyon işləri ilə əlaqəli idi, məsələn, pulu var idi, İrandan ya ixtilas eləmişdi, ya hər nədir gətirmişdi, pul gətirmişdi bura. Milyardılar dolar. Gətirmişdi bura və bu, məsələn, karxanalarla danışmışdı, tamam televizyon karxanaları ilə, kompüter karxanaları ilə, hər nə ki, elektronik telefonlar filanlar, məsələn, mənə hər gün, məsələn, 1000 dana televizyon göndər, 1000 dana telefon göndər, 1000 dana bərgi süpürgə göndər, 1000 dana paltarıvan göndər, məsələn, bunları hər gün gəlir buna, bu da o şirkətlərin, o dükanların arasında payılırdı. Bu da pula bağlıdır genələ. Yəni, bu adam ehtiyacı yoxdur dil bilə. Çünki bu adam gəlir, deyir ki, mənim pulum var, agəhi verəcəyəm, bir dana farsı adam tutacağım, məsələn, gəlsin, Cəbra, mən bu şirkəti istəyirəm qoyam, buna 4 dana müşavir lazımdır, 5 dana mühəndis lazımdır, 2 dana təbliğat, bunları deyir ki, onları mənə istihdam edirlər, onlar da istihdam verirlər, bu fəqət deyir ki, tamam, bu işləri görəcəksiniz, adamlar orada alırlar, bu da çekin yazır, gəlir, gedir, hesablarını görür, bu da hesabına pul gedir. Bu, o şeylə getmir, yəni o dil məsələsinə getmir burada sirvə. Amma, məsələn, bu günləri İngilisi dili niyə dünyada güclüdür?
Çünki sərvət dilidir. Çünki sərvət bu dildədir. Çünki bu dil ilə siz sərvət qazana bilirsiniz. Əgər niyə məsələn farsı dili İrandan çıxandan sonra eşiyə bir qırana dəymir, bir qırana. Yəni hətta ingilislərə farsların öz dükanına getsəz istəyəsiniz şeylərsə görsə əksərən ingilis soruşur. Məsələn adamlar iki tərəfli danışırlar da, yəni nə farsını kamil saxlaya bilib ağzında, nə ingilisini kamil öyrəşə bilibdir. Amma kilasla qoymaq lazım gəlir da. Mən burada neçə ildir burada olmuşam, indi 15-16 ildir mən Kanadadayam. İngilisi hərdən bir deməsəm yaxıcı görünməz. Tamam, biraz da ingilisi burada hərdən bir yaxşı, məsələn, oh really, məsələn ortada bir dana beləsini qoyaq, məsələn okay, lovely, məsələn understood. Məsələn bu cür şey. Yəni vəsətdə bir farsı danışır, vəsətdə bir danasını ötürür. Yəni ki, yadınızdan çıxartmayın, mən də Kanadadayam. Amma əksəriyyət budur ki, vaqiət budur ki, dil qoymayıb Kanadalı olaq, dil qoymayıb Amerikalı olaq, dil qoymayıb Almanlı olaq, dil qoymayıb Ruslu olaq, dil qoymayıb da Ərəbli olaq. Bəs dil sərvət ilə ilgilidir və demokrasi ilə ilgilidir. Dil hər şeylə ilgilidir. Hər şeyin anası dildir. Bu da o bəhs idi. Mən biraz istədim ki, fəqət deyəm ki, belə bir bəhslər də keçirdi. Amma insanlar da, bizlər də bunun üstündə fikirləşməliyik və bunu görməliyik. Hər halda qeydaq kitabınızdan bir yarım səhifə, bir səhifə oxuyaq və qeydaq. Türkçülüyün əsasları adlı kitabı oxuyuruq. 86-cı səhifədəyik və yazan kitabımızı Ziya Gökalpıdır. Təqribən ortalarda bir titr var. O titridən başlayırıq. Keçən dəfə oradan qalmışıq. Ədəbiyyatımızın milliləşdirilməsi və işlənilməsi. Ədəbiyyatımızı nə cür milliləşdirək, yəni millətləşdirək və nə cür bunu işləmə gətirək. Yəni nə cür bu karbordi deyirlər farsça, nə cür bu işlək olsun. Türkçülərə görə ədəbiyyatımız yüksələ bilmək üçün iki sənət muzəsində eğitim görmək zorundadır. Deyir ki, dil türkçülərində, onlar ki, dil sahəsində türkçülük elirlər. Deyir, onların fikrinə əsasən, türkçülərə görə, onların fikrinə əsasən ədəbiyyatımız yüksələ bilmək üçün, bizim ədəbiyyatımız yüksəlmək, üstə getmək üçün, güclənmək üçün, burada yüksəlmək, güclənmək deməkdir. İki sənət muzəsində eğitim görmək zorundadır. İki hünər ya sənət, indi görək hangisini deyəcək bu sənətdən mənzuru nədir? Eğitim görmək, yəni təlim, tərbiyyət görmək məcburiyyətindədir, zorunda. Türkcədir, ərəbcəsi məcburdur, ya lazımdır. Bu muzələrdən birincisi xalq ədəbiyyatı, ikincisi batı ədəbiyyatıdır. Pəs indi gördünüz, burada muzədən, sənətdən mənzuru ədəbiyyat oldu. Yenə də hünər, incə sənət bunlara getdi. Xüsusən deyir ki, birinci muzənin adı xalq ədəbiyyatı. Yəni bizim xalqımızın, kəndlilərimizin arasında olan ədəbiyyat. İkincisi batı ədəbiyyatıdır. İkincisi də o muzə ki lazımdır olsun, o da qərbidə olan ədəbiyyata baxır ki, qərbidə dil, ədəbiyyat nə vəziyyətdədir, ona baxmalıyıq. Türkçü şairlər və yazarlar bir tərəfdən xalqın gözəl əsərlərini, ötə yandan batının şah əsərlərinin model olaraq almalıdırlar. Deyir ki, türkçü şairlər, yəni bizim indi fikirlərin Güney Azərbaycanda bizim şairlərimiz və yazarlarımız bir tərəfdən girək neyiniyələr? Bir tərəfdən xalqın, millətimizin küçə-bacada, məhəllədə, baqqalda, bazarda, meydanlarda, qəhvəxanalarda, bilmirəm bunlara niyə qəhvəxana deyirlər, heç orada qəhvə içmirlər, amma qəhvəxana deyirlər. Ora qəlyanxanadır çoxda, qəhvəxana ya da çayxanadır. Gözəl əsərlərini, bəllidir ki, bir zaman bu Osmanlı dövrəsində qəhvə bilirsiniz ki, birinci dəfədə hətta belə nəzərə gəlir ki, qəhvəni Osmanlılar bir içki kimi məsrəf eləyiblər. Bunun üçün də onlar olan yerlərdə, o ümumi yerlərdə ki, bunu bişirirmişlər, satırmışlar, yəni qeynədirmişlər. Biz buna qeynətmək deyirik, Türkiyədə bişirmək deyirlər. Çünki bu bir tozdur da, əslində orada tozu bişirirlər. Yəni eyni elə bilin ki, undur, tökür suya, qoyur orada bişir, qeynir və onun
Türkiyədə əlbəttə o qəhvə ki içirlər, o palçıq kimidir, elə doğrudan bişməlidir. Yəni horra kimi bir şey olur. Onu orada içirlər, hətta o palçığını da içirlər. Amma bu Qərbidə onu süzürlər. Yəni onu qoyurlar, qeynir, onu süzürlər. Onun palçığı ya o tılıfı ağza getmir. Hər halda deyirəm, bəlkə oradan Osmanlıdan gəlmə bir sözdür. Biz Osmanlıdan almışıq bu işi. Onun üçün də o işi oradan adında oradan gətirmişik. Hər halda xalqın gözəl əsərlərini, onların xalqın əsərlərini ötə yandan, o birisi tərəf, ötə yandan, yəni o birisi tərəfdən də Avropalıların şah əsərlərin model olaraq götürməli yoxdur. Çünki onları da bir model kimi götürmək üçün onlar qabağa gediblər, tosaya veriblər ədəbiyyatların. İlləti nədir? İlləti budur ki, çap sistemi burada tez ortaya çıxıbdır və bu çap sistemi yazmağı, oxumağı ucuzladıbdır. Kitab almağı ucuzladıbdır. Çünki qədim kitablar çox baha idi. Adam məsələn bir il işlirdi bir kitabı paşnevis elirdi, buradan o ayrı bir kağızın üstüne yazırdı. Bir ilinin hüququn, gəlirini alırdı onu satdığı adamla. Birdən o gəldi, o yetişir kitabın məsələn biri deyək ki, o zaman məsələn 50 milyon tümən idi, indiki bugünkü puluna 50 milyon tümənə bir il işləməzlər ki, indi İranda fikir eləmirlər bir dana, vallahi mən nənəmgillə zadla danışırdım, adam məmuli xaricə deyib, mən gündə 320 min tümən almasam işləmərəm. 320 min tümənə işləyiblər mənim nənəmə 1-2 gün. Kitab daşıyıblar, bir iş görməyiblər, amma 320 min tümən gününə pul alıbdır, kitab daşısın. Və bu mənim kitablarımı. Bu adam məsələn ayda 10 milyon pul elər. İldə elər 120 milyon. Əgər bir dana kitab istəydi, Allah heç olmasa da sürətlə yazsaydilər, gərək məsələn 40 milyon, 50 milyon verəydi ki, 3 aylıq ya 6 aylıq, 7 aylıq bir yazılan kitab alaydı. Amma birdən-birə bu kitab gəldi oldu necə? Məsələn, indi kitabın biri 50 min tümən. 50 min tümən hara, 50 milyon tümən hara. Yəni, ortada çox... Bu bahis oldu ki, kitab oxumaq burada çoxaldı ki, eyni halda əvvəllərdə də bunlar kitab oxuyanmırdilər. Yəni, bundan belə ki, çap gəlmişdi, kağız ucuzlaşmışdı, teknoloji bahis olmuşdu, kitablar çox çap olurdu, kitab satanlar ucuz satırdılar, çap eləyənlər, yazanlar, hamı qazanırdı. Amma yenə də bunlar eləyə bilmirdilər ki, hamı kitab alsın. Onun üçün hər evdə, böyüklərin evində, kasıbların yox, onlar ki, pullu idilər, ərbabların evində əslində, beləsi deyək, xanların evində, burada Amerikada, feodalların evində bir otaq var idi. Ona İranda neşimən deyirlər farsça. Türkiyədə salon deyirlər. Burada ona reading room, yəni mütaliə otağı. Orada görürdünüz ki, bir savadlı ya növbə ilə bir kitabı götürürlər, oxuyurlar, o birisilər də qulaq asırlar. Elə ki, bu məsələn bir paragrafı oxudu, o paragrafın üstünə danışırdılar. Bu da bunu göstərir ki, kitabda eyni halda heç vaxt ucuz bir şey olmayıbdır. Xala olmayıb, bir töhfə olmayıbdır. Hətta bu günləri də kitab Avropada, Amerikada bahadır. Yəni, məsələn, mən istəyəm kitab alam, indi bunu vaqiyyəti deyim, mən bəzən dostlara deyirəm ki, kitabları bizə PDF verin, biz PDF oxuyaq. Çünki biz, vaqiyyət budur, Kanadada biz bir dənə istəyək, məsələn, Amazondan alaq, 90 dolar, 100 dolar dərsi kitablar 300 dolar, 400 dolara bəzən gedir üstə. Və məsələn, mən gərək bir gün işləyəm, bir dənə məsələn kitab alam. Hər halda bundan keçək. İstəyirəm deyəm ki, yəni bu bahis oldu ki, bu kitabı çox oxumaq, bahis oldu ki, bunlar daha belə çapdan pul çıxartmaq. Adamlar eləyə bilirdilər ki, indi sadə kitablar yazırlar. Çünki gördülər, kitab yazmaq da təxəssüsü halətdən çıxdı. İnsanlar hamı gördü ki, mən eləyə bilirəm ki, düşüncəmi yazam. Düşüncələrini yazdılar. Adına dedilər filosuf. Biri dedi ki, mən istəyə bilirəm xatirələrimi yazam. Biri xatirələrin yazdı oldu, biografi. Biri dedi ki, əsən mən istəyirəm xatirəm, yəni o birisi adamların xatirələrini quram, bir dənə nağıl yazam. Bir nağıl yazdı, adına roman dedilər, qoydular və buradan insanlar yaxşı pullar qazandılar. Yəni bir dənə işə çevrildi. Əslən yazılıq çox böyük iş oldu. İndi İran tarixinə baxsaq,
yalan tarixə ki, bizə deyiblər ki, yalandır. Məsələn, İranın keçən 1000 ilinə baxsaz, keçən 1000 ildə siz yazarların sayını saysaz, bu geçən 20-30 ili çıxın kənara, yəni bu 50 ili heç olmasa çıxar kənara, hətta Məhəmməd Rza dövrünü də salsaq hesaba, Məhəmməd Rza dövründən ta Firdosidən də o üzəcən yalan tarixlərinə belə geçsək, siz hamısını baxsaq görəcəksiniz ki, İranda bir 20.000 dana yazar yoxdur. 20.000 dana yazar yoxdur. Amma nə qədər qabağa gedib, insanlar belə maraqlanıblar ki, yazalar. Amma indi internet gəlibdir, sosial media gəlibdir, yazı yenə də arada gedir. Kitab yazmaq yəni. O formatda ki, qabaqdan yazılırdı, ondan pul para qazanılırdı. Yavaş-yavaş o aradan gedir. Çünki insanlar hər kəsən bir vebləq açıbdır ya sosial mediada oturur. Əvvələn gündəkində gündə əhsin qoyur, yemağını da qoyur, içmağını da qoyur. Adamlar da bilirlər ki, bu nə oldu? İnsanlar sevgililərini də qoyurlar, sevgililəri ilə gəlgətlərini də qoyurlar. Hətta bunu roman yazmağa bir yer qalmır. Amma yenə də içində şahkar yaradanlar olacaqdır. Və insanlar bir-birindən örgəşirdilər burada. Yəni, mən xatirəmi oxudum, gördüm ki, o bu cürsü bir şey yazıbdır. Məsələn, comma quotation, yəni, məsələn, qabaqdan qofdəm, bunlarla deyirdilər. Sonra gördülər ki, yox, elə adam nəqli deyir, içində deyir ki, filan kəs belə dedi. Orada içində bir dəfə onun səsin yoğunladır, məsələn. Əgər qızdı səsin naziklədir, ya əvvəldə deyir bunun səsi, məsələn, coğdu səsi kimidir. Onun üzüyünə, məsələn, orada bir dənə onun ağzına bir söz qoyur, yenə də idamə verir şeylə. Bunları örgəşdilər bir-birlərindən və getdikcə bunu gücləndirdilər. Onun üçün deyir ki, yazarımız deyir ki, bu şah əsərlərə baxaq, çünki bunlar yazı modelində də bizim düşüncəmizə əsər qoyurlar, təsir qoyurlar və biz onların modellərindən istifadə edirik, fikrimizi daha rahat düşündürməyə. Məsələn, diqqət buyurun, bu günləri Quzey Azərbaycanda cümlələr çox uzundur. Mən bilmirəm ruslarda nə cürdür, ona görə deyəmirəm, bəlkə ruslardan təsir alıblar. Amma Avropada, Amerikada normalda cümlələr 14 kəlməyə çatmır, 15 kəlməyə çatmır. Çox az, yəni cümlə vardır ki, 14-15 kəlmədən geçsin. Və bu nə olubdur? Cümlələr 7-8 kəlmə, məna qıssa, düşüncə rahat. Onun üçün siz bəzi filosofları ki, İranda tərcümə edirlər, çox çətindir, fəlsəfə çətindir, çünki cümlə uzundur. Cümləni bir səhifə yazıb da adam oxuyanmır. Allah səlamət eləsin, Allah sağlıq versin Döktür Bərahəni cənablarına. Hala fikirləm ki, həyatdadılar, yaşırlar. Allah sağlıq versin. Onun bir kitabı var. Özü deyəndə mən bunu eşitmişəm. Deyir ki, bu kitab əvvəldən axirə 2 cümlədir. Cəlibdir, bu kitab Əyaz, əgər iştibar edəmsəm, adı Əyazdır, kitabın adı və Nadir Şah Əfşarın nökəridir. Kitabın qəhrəmanı Nadir Şah deyil, Nadir Şahın nökəridir. Niyə? Çünki Bərahəni cənabları biraz solçu idilər və solçuluqda bilirsiniz, şahına müxalifdilər, sərmayə ilə müxalifdilər, hakimlə müxalifdilər, zəhmətkeş insanlara, yəni işçilərə ərziş və şey verdik. Bu kitabda da o gətirib də o ideolojini şahı qoyub kölgədə ki, şah qulaq asır və nökər bir qələmə danışır və cəlibdir, kitabı ki, bilmirəm indi neçə 100 səhifədir, 2 cümlədən ibarətdir. Yəni 2 dənə nöqtəsi var. Bir dənə indi ortada hardadır, bir dənə də kitabın axirində nöqtə qoyulubdur və nağıl qutulubdur. O halda ki, bu düşüncəni çətinlədir. Hətta kitabı düzdür ki, adam eləyə bilir, qeydə, dubarədən oxuya, amma söz itir. Sözün dalısı ilə qabağını bağlayanmirsən bir-birinə. Bunun üçün fəlsəfə çətin olubdur. Yoxsa fəlsəfə çox rahat bir şeydir. Yəni indi biz əlan fəlsəfədən danışırıq ki, dilimiz məsələn, əlan burada biz istəyək dilimizi, ədəbiyyatımızı gücləndirək. Nə cür gücləndirməliyik? 2 dənə muzəyə ehtiyacımız var. Bu muzə canlı, qabaqcan üçün demişik canlı muzə, oradan bilirik ki, canlı muzə deyirik. Yoxsa biri nədir? Biri budur ki, millətimizin içinə gedək görək ki, bunlar danışanda hangi kəlmələri ağızlarından çıxadırlar, cümləni nə cür qururlar, feil nə cür gəlir, fail nə cür gəlir, bunlar coçu nə cür deyirlər, nağılı nə cür deyirlər, hekayəni nə cür deyirlər, aşıqlar nə cür deyirlər, dərvişlər nə cür deyirlər, dilənçilər nə cür deyirlər. Bunlar hamısı, məsələn, İsruf bir dənə nağılda dilənçi yazaq. Bir dənə
şah kimi danışan adamı dilənçi yazanmarıq. Dilənçinin bir dilənçi dili olmalıdır. Çünki onun o təbəqə və dil fərqi var əslən. Dildir ki, bunu əslində baxın, dil düşüncədən gəlir. Dedik ki, düşüncənin kökü dildir. Dil əsasdır. Düşüncə dilin yarpaqlarıdır. Dil əsasdır. Düşüncə dildən göyərən qanadlar, yarpaqlardılar. İndi əgər biri gedir bir işə, düşüncəsi o qadardır. Biri gedir bir ayrı işə, düşüncəsi ayrı qədərdir. Biri gedir bir ayrı yerə, biri görürsün 2 dənə qardaş var evdə, ya bir dənə, məsələn, dədənənin 7-8 dənə, 3 dənə, 4 dənə, 2 dənə uşağı var. Görürsünüz ki, biri yazardır, biri qatildir. Görürsünüz, biri siyasidir, biri cinayidir. Görürsünüz, biri şikəncəgərdir, biri, məsələn, hüquqdandır. Bu, o fikirdən çıxdığı üçündür. Fikir, yəni, sözlərdən çıxdığı üçün. Biz bunları, məsələn, düşünməliyik. Bunları düşünəndə, tamam, indi bunlar, bu ədəbiyyat, hangi ədəbiyyat o uşağa o təsir qoyub ki, o gedibdir, tərsə yola düşübdür. Əlbəttə, bəzən də bu uşağın ixtiyarından eşikdədir. Yəni, əlbəttə, biraz bilirik ki, genlər, kromozomlar, DNA-lərin təsiri vardır, hormonların təsiri vardır. Məsələn, bir dənə adam var, çox da yaxşı adamdır. Çox yaxşı, yəni quzu kimi tumarra günə, min günə. Amma adam birdən görürsünüz ki, daşır, dağıdır, vurur, sındırır, uşaq, arvad, dədə, nənə bilmir, vurur, sındırır. Hormonlar dəydi bir-birinə. Ya bunun DNA-lərində bir müşkülü var, ya kromozomlarında bir yerdə bunun bir mərəzçılığı var ki, bu birdən məsələn qatır da, neynəmək olar? Bunlar da təsir qoyur. Ya məsələn görürsünüz ki, vaqəən bəzi uşaq doğulanda, mən buna yetişirəm ki, bəzi uşaq doğulanda doğulur ki, bədbəxt olsun. Bəzi uşaq doğulanda doğulur ki, özünü öldürsün sonda. Bəzi uşaq doğulanda doğulur ki, xoşbəxt olsun. Bəzi uşaq doğulanda doğulur ki, dünyanı değişdirsin. Bəzi uşaq da doğulur ki, məsələn, değişiyin qabağında dursun. Belə bir fikirlərə də yetişir adam. İndi bu fəlsəfədir. Yəni, bunları ki, deyirəm, bunlara düşünmək, bu olur fəlsəfə. İndi bunu biraz qısa cümlələrlə desək, insanlar rahat düşünərlər. Biraz bunları, indi Eyvaz Taha cənabları çox sadə. Yəni, mənim nənəm də qulaq assa, kişi savadı yoxdur. Mənim nənəm də başlayacaq ki, Eyvaz Taha nə deyirdi? Sonra buna deməyəsən gərək fəlsəfə, deyirsən, düşünmək budur. Sən deyirsən ki, məsələn, bizim dilimizi gücləndirmək üçün neynəmək olar? Mənim nənəm filsuf olar, sizin nənəz filsuf olar. Baxın, filsuf fəlsəfə savada rəbti yoxdur. Çünki düşüncənin savada rəbti. Bəli, hər nə qədər savadımız çox olsa, daha geniş sözcük var zehnimizdə, daha rahatca fikirləri ala bilirik o sözlüklərin içindən, onları qatıb bir-birinə içindən bir ayrı bir şeylər çıxada bilirik. Hər nə qədər savadımız az olanda, söz dağarcığımız da az olur, sözlərimiz də ki, işlədirik, günlükdə işlədirik, sabit, məsələn, bir dana evimizdə fikir eləyin ki, biz nənə, dədə, bacı, qardaş danışırıq evdə, məsələn, ya gedirik bəqqala, çəqqala, xiyabana, idarəyə gəlirik, bu işləri görürük, fikirsi bunlar neçə kəlmə ilə olur. Əgər inanmırsınız, oturun, yazın gündə danışdığınız kəlmələri, görün ki, məsələn, bir ayda hangi kəlmələri danışmışsınız. Bu işi görə bilərsiniz. Görəcəksiniz ki, 700 kəlmə ta 1100 kəlmə ilə bir dənə insan danışa bilir. Cəlibdir, İngilisdə bir ayrı söz var. İngilisdə deyirlər, istəyirsiniz kitab yazasınız, 400 kəlmə ilə kitab yaza bilərsiniz. Yəni, bir nəfər 400 kəlmə bilsə, mən bunu Kanadaya gələndə, elə birinci də 3 ayca getdim mən burada İngilis ikilasına. O elə birincisində bunu dedilər ki, 400 kəlmə ilə siz kitab yaza bilərsiniz. Yəni, bir dənə insan 400 kəlməni öyrəşsə, nə mənə gedəcəkdir, məsələn, əsli şeylər nədir? Məsələn, yemaqdır, içmaqdır, giymaqdır, dədə, nənə, bacı, qardaşla bunları adlarını bilmək, danışmaqdır, salam əleyk eləməkdir, rəhlərin adını bilməkdir, ərz edeyim xidmətinizi, gecə gününüz nədir, bunları bilməkdir. Bəzi şeyləri biləndən sonra görəcəksiniz ki, elə bunlar təkrar olur. Hər yerə gedirsən, salam, elə o da deyir salam, sən də deyirsən salam. Ya məsələn, Türkiyədə mərhaba deyirlər, mərhaba, mərhaba. Tamam, məsələn, xiyabanın adını bilirsən, xiyabanın adını bilməyə də ehtiyac yoxdur. Google-ə vuracaqsan, xiyabanın adını gətirəcək, mən gedirəm bura. Yəni, çox məhdud cümlələrlə. Hər nə alırsınız, alın. Adının fərqi var, amma hamısı bir cümlədir. Yəni, məsələn,
maşın almaqla, təyyarə almaqla, benzin almaqla, təyyarə almağın hamısı elə bir cümlədir. Fəqət orada birini onun yerinə qoyacaqsın təyyar, təyyarın yerinə qoyacaqsan əmmamə. Onun yerinə qoyacaqsın süslər. Fəqət fərqi buradadır. Yəni o kəlmələr hamısı birdir, fəqət bu adları dəyişdirəcəksiniz. İndi siz nə kitab yazanmazsınız 700 dana ilə? Çünki roman bundan ibarətdir. Roman bundan ibarətdir. Rəhlərdir, bəzi tavsiflərdir, gözəllik, çirkinlik, ucalıq, qıssalıq. Dedim 700 kəlmə olmaz işte. İngilislər 400 kəlmə deyirlər. Onun üçün baxın, bəs biz hamımız filsufuq. Sizin təkbətəkiz filsufsuz. Yəni Azərbaycan, biz bax bunu deməliyik. Azərbaycan milli hərəkətində hər kəs bu günləri bir dana məsələ üstü danışır. Məsələn, Azərbaycanla İranın məsələsinə, Ermənistanla Azərbaycan məsələsinə, İran məsələsi, İran burada şeydir, böyürdən çıxma bir şeydir. Əslən, rəbti yoxdur ona. Yəni, İran niyə girdi ortaya, mən heç kəs bilmir niyə. Fərz edin ki, Kolle Zəngəzuru Azərbaycan ala, İrana nə fərq elər? İranın maşınları o yoldan gedəcək. O yol Ermənistanın əlində olsun, ya Azərbaycanın əlində olsun. Nə fərq eləyəcək? Amma yox, İran burada gərək bir quldurluq eləyir. Hər halda, indi siz görürsünüz ki, bu məsələ düşübdür, hamı bunun üstündə danışır. Hamı danışılır, hamı. Bu, yəni nə mənə nəzər deyirlər, qısa-qısa cümlə də olsa. Yəni bu fəlsəfə. Fəlsəfə yəni bu. Yəni biz hamımız bugün danışırıq ki, məsələn biri də deyir ki, mən İrancıyam, yaşasın İran, elə belə. O da bir fəlsəfədir. O qoyur, o özünün fəlsəfəsini və yaşam tərzin qoydu bizim qabağımıza ki, deyirik, yaşasın Azərbaycan, yaşasın Türk milləti, yaşasın Türk birliyi, yaşasın Türk dövlətləri, yaşasın Türk milləti və biz Türklərin yanındayıq. Mövzeyimizi bildiririk. Bu bizim düşüncəmizin sonucudur. Deyirik ki, yaşasın Azərbaycan, yaşasın Türk milləti, yaşasın Türk dövlətləri. Bu bizim siyasi fəlsəfəmizdir əslində. Burada bir adına deyirik siyasi fəlsəfə. Dinə görə danışanda dini fəlsəfə. İndi məsələn normalda dini sorular əslən ərzişi yoxdur. Dedik din fəlsəfə olmaz. Din təəbbüddir. Onun üçün də dedim də, onu da gedik da orada heç çox getməyim. Hər halda fəlsəfədən yəni qorxmamaq gərəkir. Fəlsəfə yəni düşüncə, düşünmək. Biz əgər bir şeyi düşünürük, sual soruşuruq. Baxın, bir-birimizdən sual soruşaq. Mən sizdən, siz məndən sual soruşaq. Ədəblə, mərifətlə. Filsufun fəqət adamlarla bu fərqi var ki, filsuf çox mərifətlidir. Çox ədəblidir. Çox düşüncə, ağzında dar danışar. Mən indi burada bir nənəmdən də bir danışım. Mən bu neçə gündə ki, bəzi adamlar söyüş verirdilər. Bir-iki dəfə danışanda da demişəm ki, filan it kimi hürürlər. Nənəm dünən mənə zəhv vurubdu, danışırıq, deyir ki, oğul, əsən bu sözü deməyəcəksən. Sənin ağzına yaraşmaz. Sənin şəxsiyyətinə yaraşmaz ki, sən bu sözləri ağzıva gətirəsən. O adamlar ki, bu sözləri deyirlər, onlar tarixi, təməddüni, fəlsəfi düşüncələrin hamısını ağızlarına gətirirlər. Onlar o həddədirlər. Sən onlara özünü o həddə yendirmə, aşağıya gətirmə. Nənəm düz deyirdi, mən də hətta mənə bir ayrı söz deyir. Dedi ki, hər kəs sənə söyüşməsə, dənə sən düz deyirsən. Əllərin ağrımasın. Bu düşüncənin səthidir. Və o fəlsəfədir. Yəni, bir fəlsəfə onu, bir dana cavan oğlana deyir ki, ya cavan qıza deyir ki, sən söyüş ver. Bir dana da yaşlı xanıma, o qədər də yaşlı deyil, amma yaşlı deyək da, məsələn, mənə görə yaşlıdır. Məndən 18 il, ya 16 il, məndən 18 il, məndən yaşlıdır. Deyək ki, məsələn, 18 il məndən böyük bir adam, məndən yaxşı düşünə bilir bəs. Lazım deyil, hər mövzuda biz hamımız perfekt olaq. Biri burada yaxşı düşünər, biri də o birisində, biri də o birisində. Çünki biz hər şeyi bilmək məcburiyyətində deyirik və bilə də bilmərik. Necə ki, dünyanın heç bir filsufa hər şeyi bilməyə imkanı yoxdur. Və bilə də bilməz. Yəni, ömrü də çatmaz ki, fəqət bilə ki, məsələn, ən son tapıntı elmidə nədir? Heç bunu bilməz. Yəni, bunu eləyə bilməz, ömrü yetişməz ki, hər gün belə ən son, məsələn, deyək ki, hər gün gələ bir elmin son nəticələrini oxuya, düşünə, yenə də eləyə bilməz ki, bu yerə yetişə ki, məsələn, elm ibarətdir bundan. Hər halda, davam verək sözümüzə. Türk ədəbiyyatı bu iki çıraqlıq dövrəsini keçirmədən nə milli ola bilər,
nə də gəlişə bilər. Çıraqlıq bilirsiniz də, mən bir dəfə demişəm. Əvvələn çıraq bilirsiniz. O bir şeydir ki, yandırırıq, işıq salar. Əlimizdə tutarıq. Tarixdə də bu çox əcibə dövrələr keçirdibdir. Gəlib bura. Məsələn, mən dinənlərə fikirləşirdim ki, bu bir dana Bazsaziye Dərbar Həxamənişi adında bir şey düzəldiblər. Bizim dostlardan biri paylaşmışdı, mənə də göndərmişdi. Mən bir 10-15 saniyə baxdım. İstəmədim görəm, çünki bunu bir dəfə mən müstənədin, bunu bir müstənəddən bunu düzəldiblər. Amerikalılar, Avropalılar düzəldiblər. Yaxşı ağır pul alıblar. Bilməm neçə milyon dollar şah zamanı pul alıblar, bunu düzəldiblər. İndi bunun kompüteri eləyiblər, kompüteri düzəldib onu. Burada pəncərələr qoyurlar, qapı pəncərə. Soruşmalıdır ki, o məqtədə şüşə düzəlmişdimi? Çünki pəncərənin şüşəsi heç olmasa deyək ki 50 sm eni 50 sm boyu olmalıdır da. O məqtədə bu yekəxdə şüşə düzəltmək imkanı var idi. Yəni pəncərəni, o zaman pəncərənin mənası var. Dostlar, fəlsəfə budur. Baxın, bu fəlsəfə budur. O zaman pəncərənin mənası var ki, şüşə ola. Şüşə olmayan nəzər siz çərçivəni nəyə qoyursunuz ora? Ad qapıdır. Əgər kollən təxtədir, ad qapıdır. Əgər bunun arasında çərçivədirlər, aralarında baca var, ona pəncərə deyirlər, o da qapı deyir, pəncərədir. Pəncərə də adı gələndə, yəni onun gərək nə ola? Dostlar, burada çox hava, çox əcibə istidir. Onun üçün mən cumculuqsu olmuşam. Bu da ikinci dəfədir paltarımı dəyişməyə məcbur olacağam. Hər halda, indi bunu soruşmalıdır ki, o məqtəyi tarixidə cam, şüşə, bilmirəm farscadır ya necədir, bunun türkçəsinə cam deyirik. Bu cam ki deyirlər, bu cam, bu şüşə, o məqtəyi tarixidə düzəlmişdi ya yox. Düzəlməmişdi, bu kaxa niyə pəncərə qoyublar? Ki şüşə yerisi var da, yəni buranın şüşə, məsələn, bu bir dənə hər pəncərənin şüşə yerisi var. Yaxşı, mənim yadıma gələn, mənim ömrümün yadına gələn, bəlkə məsələn bir 100 il məndən qabaqda şüşə var imiş, demirəm yox imiş. Amma mənim yadıma gələn bizim kətdə qədim evlərin pəncərəsi yox idi, bacası var idi. Əmniyyət əslən yox idi ki, orada şüşə olsun. Bir dana nəqil eşitmişəm, bu nəqili deyim tariximizdən. 2 dana nəqil deyim. Bizim müsəlmançılığımız da çox cəlibdir Qəradağda, çox cəlib imiş. Buna ürfi müsəlmançılıq deyirlər. Yəni, doğru müsəlmançılıq budur. Adamlar pəncərə yox idi, qapıda təxtə idi. Təxtənin də kilidi zadı yox idi belə şey eləyəsən. Daldan bir yekə işçili vardı, işçilərdilər. Oğrular da başarardılar, gələr də bunu yavaşcana qozardılar, çıxadardılar, qoyardılar qırağa. Hətta deyir ki, bir dana adam xanımısı ilə qapının ağzında yatırmış ki, oğru gəlsə içəriyə, zəmi bitirmişlər, gəlirmişlər, məsələn, oğru gələr evimizi aparar, bir şeylər də yoxmuş, amma yenə də oğrudan görə çoxluymuş da, oğrunun heç zadı olmur gedir oğurluğa. Deyir ki, qapının ağzında yatırmışlar ki, oğru gəlsə qapını açsa, dəysin bizə biz duraq. Oğru gəlir, qapını elə açır, çıxadır tağdan, qoyur bunların üstünə, yəni o tərəfdə, bu tərəfdə bir şey qoyur onların üstünə, onun üstündən getirir, evi daşıyır, aparır. Bunlar səhər dururlar, görürlər ki, qapının tağı bunların üstündədir. Bunlar tağın altında yatıblar. Bu birincisi. İkinci bu ki, bizim orada oruç tutanda, yəni oruç tutardılar da, müsəlman idilər. Xoruz banlayanda oruçlarını açardılar, ya gün batanda, ki, xoruz da banlar zahirə. Gün də xoruz şey eləyəndə, ququlu deyəndə da fikirləm ki, yuxudan durardılar və gün də çıxanda, indi orada baca var. Bacadan gün düşməsə evə yiyəcəklər. Yəni, o zamanacan gəlirlər ki, oradan düşə. Bəzən də bəzi adamlar deyərdilər ki, bacanı örtkinən biz yiyək sonra açarıq məsələn. Bu da əslidir. Çünki Allah görmədiyimiz şeyə bizi mücazat eləyə bilməz. Biz günü görmürük, Allah bizi mücazat eləyə bilməz. Məsələn, deyim, buludluqdur və oruç tutmuşuq. Biz gün yoxdur. Məsələn, deyək, 10 gün əsən bulud gedibdir, xoruzlarımız da banlamırlar. Xoruzumuz da yoxdur. Biz hardan bilək gecədir, günüzdür.
oturuşunu, yecin keyfini. Çünkü Allah səni eləyə bilməz o şey.